Bilən bu vaxtlar ən xoşbəxt anlar. Sevişirdi yaraşıqlı taylar. İndi isə hanı o saatlar, taxtlar, o aləmki çarxlar. Çarxalanırdı təmaslar, öpüşündə nəinki asılar, sanki taxılar. O birisinə satılar, dağ boyda eşki, dağlar. Yaddan çıxmışdı tarlar, kamanlar, analar. Bizi çarxaladı sazlar. Çarxa güc gəldi pazlar. Elə bil olmayıb o anlar. Arxadan baxırdı saxtalar, üzümüzə gülürdü bəzən yaltaqlar. Lapdan gələn tırtırlar, dumdumlar, yumcumlar, zumzumlar, partladılar, uçdular, yox oldular. Küp-küplar, indi isə deyirlər zıp-sıplar. Hani o anlar? Dünən bu vaxtlar... Gözünüzü çıxardıram. Dünən bu vaxtlar ən xoşbəxt anlar. Sayrışırdı, adətən sayrışan ulduzlara deyirlər, amma sayrışırdı yaraşıqlı taylar. Yəni, bu qəşət, burası xoşuma gəlir. Sayrışırdı yaraşıqlı taylar. Dalmışam, qalmışam, yana-yana. Mat qalmışam, mat. Yamanca zat qalmışam, zat.